Sabahı xeyir değerli dostlar. Gəlmişik. Sarı su diyor. Balıq ovunda yox. Dostlarla gəlmişəm. Yamadan gitmişik. Sanıram uğurlu ov olar. Biz de videolarımızda sizler için çekip göstereriz. Siz de oturup keyifle izleyersiniz. Size de ne düşür? Kanala abone olmaq, beğenip paylaşmaq. Gedirik. Sabah indi açılıb elə, saat haradasa 6'ya qalıb 5 dəqiqə. Uşaqlar qabağdadır, gedir. Biraz onlardan sonra gedim deyə. Belə, sarı sudur. Yağmalıqdır. Yəni ki, bu tərəfdən, kənd tərəfdən gələndə demək olar ki, birinci su axdı da bura. Yeni gərazisi var. Su həddindən artıq çox düşüb. Görürsünüz, lotkanı sürmək də biraz çətinlik çəkirik. Nəysə, biraz dərinə gedib çıxıncadır. Bunun özü də sabah-sabah fizəriyyət qadır. Çekim deyandı ne bir. Ha? Bu bakım. Ya kurt. Çıkılı kurt vardı üstünde. Üstüne de çıkılısını birini takmıştım. Vallahi qabağına nə keçdi götürür. Şək, Allah bərəkət versin, super. Rahat. Qoca, hə, qoca. Ay maşallah, ay maşallah. Əla, əla. Hə, niyə çəkmir? Bərəkət olsun, bərəkət olsun. Gözlədilər, hə, qəşək, sozanlar da qəşək görsən. Əla, super. Haraçiz. Bir az yeki olan kimi soxuruq suyun altına. Sazanlar gəlib, nə gəlir, nəşə gəlib tutmuyursunuz bu sazanlardan. Oh,
Ohohoho, əla. Değerli dostlar, bugünkü tuttuğum balığı da göstereyim. Yaxşıdır. Hazırsa bir 20'ye yakın var. Sarı sudan gelmiştik. Sillerin arasından. İşte 400 gramla, 300 gramla, 600 gram, yarım kiloluk o bilençik sazanlardı. Tutmak olar. Balık eti, bir de sokulcan. Torpaq kurdu. Allah bereket versin. Deyin ki, oğumuz bunlardı. Evet, değerli dostlar. Dünkü balık olmuzda yakınlaştı. Artık uca çıxırıq. Külay da başladı. Dördün yarısıdır. Uca çıxmaq üzrük. Saat 1'e çəndəydi. Tutduq da. Göstərdiyim kimi, videodan göstərdiyim kimi tutduq. Yadıma 20 dənə, 18 dənə tutduq. Normal çəkilərdir, yəni sazanlardır. 400 qramdan tutmuş, 600 qrama qədər. Dəymədi, yəni ki, birdən sonra dəymədi. Nə dəyirsə, birə səndəydi. Yem isə balıq əti, bir də ki, torpaq vurdu. Sizinlə burada xudafi səşirəm. Yeni videolarda görüşənə dək. Əgər video hoşuna gəlirsən, belə videoların davamlı olmalıını istəyirsinizsə, kanala abunə olmağı, bəyənib like verməyi yaddan çıxarmayın. Salamat qalın, yeni videolarda görüşənə dək.